Mğrəni Aslan Hüseynovun öldüyü yol nəqliyyat hadisəsi ilə bağlı cinayət işi açılıb. Hörmətli izləyicilər, hər gün yeni xəbərlər almaq üçün videoya keçməzdən əvvəl kanalımıza abunə olaraq videonu bəyənib like etməyinizi sizlərdən xahiş edirik. Reportun əldə etdiyi məlumata görə, fakt üzrə Cinayət Məcəlləsinin 263.2-ci maddəsi ilə cinayət işi başlanılıb. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, hadisə bu gün Bakı-Qazaq yolunun 60-cı kilometrində qeydə alınıb. İddiə etdiyin görən Aslan Hüseynova məxsus, BMW markalı avtomobil qarşıda hərəkət edən Kamaz markalı yük avtomobili ilə toqquşub. Nəticədə avtomobilin sürücüsü Aslan Hüseynov vəfat edib. Xatırladaq ki, 1967-ci il təvəllüdü Hüseynov, Aslan Tofiq oğlunun anası ötən ay vəfat edib. Əmin vaxt müğənnisi Masklada olub. Aslan Hüseynov Bakı anasının yasında iştirak etmək üçün gəlmişdi. Allah rəhmət eləsin.